Qazaxda da bayram tədbiri təşkil edilib. Birlik və həmrəyliklə Yeni ilə doğru adlı tədbirdə ilin Qazax üçün uğurlu il olduğu, rayonun ölkə əhəmiyyətli tədbirlərə ev sahibliyi etdiyi vurğulanıb. Şaxta Baba və Qarqızın iştirakı, yerli və dəvət olunmuş ifaçıların çıxışları bayrama toplaşanlara xoş ovqat bəxş edib. Biz artıq 5 ildir ki, bütün bayramları böyük sevgi ilə qarşılayırıq. 2025-ci ilin təəssüratları o qədər böyükdür ki, ən əsası da 2025-ci ilin sonu bizim üçün, Qazaxlılar üçün çox yadda qalan oldu. Ona görə ki, 2026-cı ilin Qazax şəhərinin idman paytaxtı elan olunması çox qürur verici idi, çox sevindirici idi. Bugün sevinç hissi keçiririk. Ona görə ki, Azərbaycanımız bugün inkişaf edən bir dövlətdir. Azərbaycanımızda bugün tikinti, quraşdırma işləri, abadlıq işləri gedir və doğma Qarabağımızda bugün elə işlər gedir ki, orada dağıdılmış, viran qalmış torpaqlarımız bugün orada bərpa olunur və sakinlər öz doğma yurt yuvalarına qaytarılır. Bu əlbəttə ki, hamımızın sevincimizdir. Hər iki rayonda qarşıdakı günlərdə də bayram şənlikləri və konsertlər təşkil ediləcək. Nərgiz Orucova, Alməmməd Nəbiyev, Səkinə Hacıyeva, ASTV Xəbər.